başlı bel faciəsi, azğın ermənilərin xalqımıza qarşı törətdiyi daha bir vəhşilik nümunəsi. 1993-cü ilin aprelində Kəlbəcər rayonunun işğalı zamanı başlı bel kəndində törədilən qətliam zamanı erməni quldurları 27 nəfəri güllələyib. Torpaqlarımız işğaldan azad olunandan sonra araşdırmalara başlanılıb, başlı bel kəndindən əhalinin sığındığı dağların, mağaraların olduğu ərazidən eksklüziv görüntüləri təqdim edirik. İşğaldan əvvəl 259 fərdi yaşayış evi, bir orta məktəb, bir uşaq bağçası, bir xəstəxanası olan Başlıbel kəndi Kəlbəcər rayonunun ən böyük kəndlərindən biri olub. 3232 hektar ərazisi olan kəndin əhalisinin sayı 1996 nəfər olub. 1993-cü ilin 3 aprel tarixində doğma torpaqlardan tərk etmək istəməyən 62 sakin Başlıbel kəndinin ən hündür hissəsində yerləşən Portda adlanan dağ relifli ərazidəki mağaralara sığınıb. 18 aprel 1993-cü tarixdə avtomat və istintaqa dəqiq məlum olmayan iri çaplı silahlarla silahlanmış cinayətkar birliyin üzvləri köməksiz vəziyyətdə qalmış mülki şəxslərin gizləndiyi mağaraları atəşə tutmağa başlamış, nəticədə 12 nəfər sığındıqları yerdə qəsdən öldürülmüş, 14 nəfər girov götürülmüş, həmin şəxslər sonradan girovdan azad edilsələr də, onlardan 9 nəfəri aldıqları psixoloji sarsıntılardan vəfat etmişlər. Sağ qalmış şəxslər sonra iki qrupa bölünməklə müxtəlif mağaralarda gizlənib. 1993-cü ilin mayın 12-sində gecə saatlarında mağaraların yanına gediblər. Qətlə yetirilən 12 nəfərin meytini paltarlı vəziyyətdə iki cərgədə qəbirlər qazıb dəfn ediblər. Sonra oradan uzaqlaşıblar. 2021-ci ilin aprel ayında hadisə ilə baxış keçirilmiş. Məhkəmənin meyitlərin ekskumasiyası haqqında qərarına əsasən 24 aprel 2021-ci il tarixdə Kəlbəcər rayonu Başlıbel kəndində müvafiq sində hərəkətlərinə başlanmış və 50 cm dərinlikdə torpağa basılmış, kəskin çürməyə məruz qalaraq istiqləşmiş 12 nəfər meyitləri aşkar edilərək tibbi və genetik ekspertizaların təyin edilərək rəyləri əldə edilmişdir. Hazırda cinayətçi üzrə istintaq hərəkətləri davam etdirilir. Hadisənin sağ qalmış şahidlərinin müəyyən edilməsi, onların dindirilməsinin və iştirakları ilə digər istintaq hərəkətlərinin aparılmasının təmin olunması istiqamətində işlər davam etdirilir. Şəlalə Qaşırınova, Mirəsul Cəfərov, ATV Xəbər.